2017-ci ilin noyabrında Prezident İlham Əliyevin imzaladığı sərəncamdan sonra ölkədə baramaçılığın və ipəkçiliyin inkişafı istiqamətində dövlət proqramı təsdiq olunub. Bu məqsədlə Sovetlər dönəmində Lənkəranda olmuş baramaçılıq yenidən bərpa edilir. Artıq bu ilin əvvəlindən ilk dəfə rayona gətiriləcək barama qurdlarını əldə etmək üçün kümçülər rayon kənd təsərrüfatı idarəsində qeydiyyat alınır. Lənkərana aprel ayının sonlarında qaxdamazlıq təsərrüfatından barama qurdlarının gətirilməsi nəzərdə tutulub. Bunun üçün rayonda kifayət qədər yem bazası var. Çindən gətirilmiş 49 min tut tinglərinin hesabına intensiv tut bağları salınıb. Hazırda barama saxlamaq gücündə olan kümçülərlə kənd təsərrüfatı idarəsi tərəfindən danışıqlar aparılır. Barama istihsal etmək fikrindəyik. Müasir bir kümxana tikintisinə bu keçən ildən başlamışdır. 495 kvadrat metr yer təşkil edir. Biz qərar almışıq ki, ilkin olaraq 2018-ci ildə 500 kiloqram yüksək keyfiyyətli barama istihsal edək. Hal-hazırda mənim 500 kvadrat metrə qədər bağlı şəraitdə olan yerim var barama saxlamaq üçün. 1400 tut çilingisini əkmişim. Bunlara hamısını nəzərə alaraq, yəni tut barama saxlamaq həvəsinə düşdüm. 10 qutuya qədər götürmək fikrim var. 10 qutunun da məhsuldarlığı təqribən 500 kilo eləyir. Artıq rayonda baramaçılıqla bağlı ilkin hədəflər də müəyyənləşib. Kümçülər tərəfindən özlərinə məxsus sahələrdə barama saxlamaq üçün yerlər hazırlanıb. Bu məqsədlə onlara dünya təcrübəsini öyrətmək üçün idarə tərəfindən təlimlər keçirilir, video çarxlar nümayiş etdirilir. 14 kümçü barama saxlamaq istədiyi barədə müraciət etmişdir. Hədəfimiz 3 ton barama istehsalıdır. Yenə də biz çağırış eləyirik, yəni şəraiti olan və yaxud barama saxlamağa həvəsi olan gəlib qeydiyyatdan keçsinlər. Kümçülər istehsal etdikləri baramanın hər kiloqramına görə dövlət tərəfindən 5 manat subsidiya alacaqlar. Hazır baramanı zavoda təqdim etdikdə əlavə olaraq onlara 4 manat da vəsait ödəniləcək. Beləliklə kümçülərə saxladıkları baramanın hər kiloqramına görə 9 manat vəsait veriləcək. 3 ton barama istehsalı üçün bizə 60 qutu, yəni 1 kilo 200 qram qurdun gətirilməsi nəzərdə tutulub. Baramaçılıqda məhsul dövrü bir aya başa gəldiyi üçün bu sahə rentabeli sayılır. Tədarük olunan baramanı isə kümçülər rahat şəkildə Şəki İpək Asıq Səhmdar Cəmiyyətinə təhvil verə biləcəklər. Eyüb Məmmədov, Elviz Nəsirli, Lənkəran.